Prezident İlham Əliyev və birinci vitse-prezident Mehriban Əliyeva Qəbələyə səfərləri çərçivəsində Nizqəsəbəsində yerləşən və Heydər Əliyev Fondu tərəfindən restorasiya olunmuş Müqəddəs Məryəm Ana Alban kilsəsini ziyarət ediblər. Nizqəsəbəsindəki bu Alban udi kilsəsinin tikintisinə 12-ci əsrdə başlanılıb, 18-ci əsrdə başa çatdırılıb. Sonradan bu kilsə Ermənistan əsarətinə düşərək onlar tərəfindən dağıdılıb və yararsız hala salınıb. Cəmidən sıvaqla bağlamışlar da heç bir görümürdü. Örtbası eləməsiblər. Demək, erməniləşdiriblər, çalışıblar ki, erməniki sağ olsun, köl tərəfindən də elə. Daha sonra Heydər Əliyev fondu kilsənin təmirinə başlayıb və bərpa işləri başa çatdırılaraq istifadəyə verilib. Bu Niz qəsəbəsində Heydər Əliyev fondu tərəfindən təmir edilən ikinci kilsədir. Kilsədə dini mədəniyyət mərkəzi fəaliyyət göstərir. baxmayaraq ki Nizq qəsəbəsindədir bu məbəd bütün bölgədən gəlirlər. Yevləqdan, Mingəçəvərdən, İsmaildan, Şəkidən, Bərdədən, Bakıdan çoxlu demək gəlirlər. Və dediyim kimi tək udillərə aid deyil, bütün Azərbaycan xalqının mədəniyyətidir. Azərbaycan xalqının irsidir. Qeydədəki 2006-cı ildə udilərin kompakt şəkildə yaşadığı Niz qəsəbəsində Jotari Alban udi kilsəsi təmir edilmişdi. Tolerantlığın kiçik modeli olan Niz qəsəbəsində hazırda 3 kilsə və 2 məscid var.